Naxçıvan Bankın hər hansı maliyyə problemi yoxdur. Bunu Azərbaycan Mərkəzi Bankının sədri Talih Kazımov keçirdiyi mətbuat konfransında deyib. Balansı çox keyfiyyətlidir. Maliyyə dayanıqlığı ilə bağlı hər hansı problem yoxdur. Bankın kredit portfelinin bir hissəsi Kapital Banka satılıb. Bankın fəaliyyəti ilə bağlı səhmdarlar tərəfindən qərar veriləcək. Bankın fəaliyyətini necə davam etdirəcəyi və ya BOK-da çevriləcəyi səhmdarların qərarından asılı olacaq. Amma bunun ümumi maliyyə sabitliyinə hər hansı təsiri yoxdur. Bankın əmanətçilərinin sayı digər banklara nisbətən çox aşağıdır deyə Azərbaycan Mərkəzi Bankının sədri əlavə edib.